Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Belə armudlu stəkanlarımız var yeni. Stəkan ilə nərbəki birlikdədir. Bunlar dəs formadır, stəkan nərbəki birlikdədir. Türkiyə istehsalıdır. Butaklas firmasıdır. Bunların materialı şəffafdır. Parlaq formadadır. Ünvanımız Xaçmaz rayonundadır. Rüsunkaları fərqlidir. Bir de bunlarda modelleri başqa-başqadır modeller. Ona göre de qiymətləri fərqlidir. Bunlar münasib qiymətlərdə hamısı. Rüsunkalar da gördüğünüz gibi şəffafdır, yəni parlaqdır. Bir de bunların fərqi nədir? Eyni firmadır, amma ki rüsunkaları belə fərqlidir. Biri misal üçün göy rüsunka ilə, birində başqa rüsunkadır, misal üçün qırmızı rəng ilə var belə, bardov rəng ilə. Sonra sarı naxışına var belə sadə. Bir də ki, sadə fikirin üstü biraz arabiki buruqlu formadadır belə. Belə kəsintilər kimidir, fırladanı da bilmək olur. Ama bunlar da elə deyək, bunlar da düzdür. Bir də bu model mobillere bakan farklı modeldir. Firması eynidir ama modeli başkadır. Çünkü bunda gördüğünüz gibi alt hissesi yoktur. Bunun alt hissesi yoktur, pütövdür. Yani ki bunlarda en azından biraz altı hisse görürsünüz. Artı hisse var burada. Ama bunda altı hisse yoktur. Yani sadə xoşlayanlar var. Belə biraz qabarı xoşlayan var. Yani ona göre de modeller farklıdır. Bir de bunun üstü lepqalı kimi belə çıxıntıdır. Bu rəngdəki özündə də rəngi itmir. Olduğu kimi qalır rəngləri. Bunların qiymətləri ona görə biraz sadələrə baxan bahadır. Bunlara da qiymətlər fərqli-fərqlidir. Qiymətlər 20-yə, 30-a, 40-a, 50-yə, yəni hər cür qiymətə var bunların modelləri. Təkcə bunlar deyil. Başqa modellər də var. Onları da çəkəcəm birazdan. Bir de Bellab firmasının armudu stekanlara gelip, stekanlara bir iki birlikte. Gözel kızılı naxışlarlandı belə. Nelbəkisi de özünün uyğun naxışlarlandı. Ama ki oval formada nelbəkisi. Belə görünüş olarak çok güzel formadadır. Bir de bunun belə şeker dolusu olan qabı gelip. Özünə uyğun naxışlarla. Həm şəkər dozu, həm limon saxlamaq üçün gözəl formalıdır. Altı stəkan və altı nəlbəkdən ibarətdir dəs. Nərbəki ilə birlikdə formalara biraz kiçikdir, ama görünüşü ve tərkibi materialı deyək, çok keyfiyyətlidir, həm parlaqdır. Rəng isə şüşənin özündədir, yəni üstündə necə deyək, çıxmaq ehtimalı yoxdur, şüşənin öz içəri hissəsindədir. Ölçü olarak ondan biraz geniş forması var belə. Bunda isə üstündə döymə formasındadır, şüşənin üstündədir. Qızılı kant gedir və üstündə döymələrlə naxışlar var. Bunu da nərbəkisindən baxaq. Ölçü olarak ama genişdir ölçüsü.
Belə Versace forma var. Bunun da ölçüsü genişdir. Naxışlar şəffafdır, həm şüşənin özü şəffafdır. Yəni ölçü genişdir, belə yaxşıdır. Bir də belə maraqlı naxış var. Bunda da gözəl naxışlarındır belə. Ölçüsü bunun da genişdir. Bunun belə nəlbəkisi var. Bunun nəlbəkisi də özünə uyğun naxışlarındır. Mən belə uzaqdan çəkeyim, yaxşı görünsün. Bunlar yeni gəlib. Türkiyə istehsalı olan. Yəni tərkibindən bilinir. Parlaqlığı çoxdur bunların. Yəni keyfiyyət olaraq yaxşıdır. Yəni həm ağır materialdır. Şüşən özü qalındır, alt hissəsi də qalındır. Şüşən özü də qalındır. Bir də belə forması var. Bu ölçü olaraq o birilərindən balacadır. Amma ki, görünüş çox gözəldir. Qara şahmat naxışlarındır. Nəlbəkisi də özünə uyğundur. Nəlbəkisi də tam olaraq qaradır. Yanından qızılı qant gedib belə. Bunlar türk mallardır. Sonra belə gümüşün naxışlarla var. Bunda da ölçü genişdir. Nəlbəkisi də özünə uyğun gümüşün naxışlandı belə. Bunda da ölçü böyükdür, geniş ölçüdür. Bir də əvvəl çəkmişdim, bu dəstin qrafinləri də var idi. Bu da o qrafinlərə uyğun gəlmişdi. Yəni parlaq modeldir. Bir də belə maraqlı dəstimiz var. Üstündə Azərbaycan yazılıb. Arxa tərəfində Baku. Və üstündə narın naxışları. Bu da gözəl formadır. Bir də belə dəstimiz var. Bayaqki modelin başqa rəngidir. Bunun naxışları isə çox gözəldir. Şəffaf naxışlardır. Görünüşü də qəşəng görünür. Nəlbəkisi də belə ağ rəngdir. Material olaraq qalındır, amma ki bunda aşağı hissəsi necə deyir, özünə bitişikdir də, əlavə atdıq yoxdur, qalın deyir altı. Yəni sadə stəkandır. Nəlbəkisdəki, sadə nəlbəkidir, ağ nəlbəki. Bir də bu dəstin belə rəngi var, yaşıl naxışlarındır. Nəlbəki də eyni formadadır. O bir dəst kimidir, ağ rəngdədir. Bu dəst də gözəl görünür. Bir də antikvar əşyaları sevənlər üçün belə bir fincanımız var. Krustaldır. Fincan deyəndə ki, stakan deyək də belə. Krustaldır.
Altlığı ise gümüşdü. Qızıl suyuna salınıb, rəngi çıxmayandı. Üstündə də yazılıb Rusiya istehsalıdır Rusiya. Belə hər ikisində qaşığı da var. Yəni bunların rüsünkaları fərqlidir. Rusiya. Rus istehsalıdır. Ölçüsü, baxın, belə göstərim. Yəni geniş ölçüdür. Ölçü belə genişdir. Yəni sadə xrustal stəkanlar kimi deyil, ölçüsü böyükdür. Belə atdığını çıxardım. Ölçü belə deyək də adi xrustal stəkandan böyükdür. Harsa xrustal stəkan bu ölçüyə qədər gəlir. Bu xrustal stəkandan harsa bir 3-4 sandı böyükdür. Uzunluğu çoxdur. Tutum da çoxdur ondan. Bu atdığını da çıxarmışam. Atdığı da belədir. Belə gümüşdür. Qızıl suyuna salıb rəngi itmir. Üstündə belə atributlar da var. Yəqin ki, Rusiyaya aid bir şeydir. Bir də belə öz rüsünkasına uyğun qaşığı gəlir.